hərbi qulluqçular hər il növbəti məzuniyyətə çıxarkən onlara əlavə olaraq 2 aylıq vəzifə maaşı məbləğində müavinət verilməsi təklif olunur. Xəbər zamanı xəbər verir ki, bu hərbi qulluqçuların statusu haqqında yeni qanun layihəsinin ilkin variantında əksini tapıb. Eyni zamanda hərbi qulluqçuların ailə üzvləri və himayəsində olan şəxslərlə birlikdə Respublika ərazisində növbəti məzuniyyət keçirdikləri yerə gedib gəlmək üçün çəkdikləri nəqliyyat xərcləri təsdiq edici sənədlər əsasında onlara ödəniləcək. Qüvvədə olan qanuna əsasən hərbi qulluqçular hər il növbəti məzuniyyətə çıxarkən onlara əlavə olaraq 1 aylıq vəzifə maaşı məbləğində pul təminatı verilir.